Mənim üçün Qızılgül kitabı haqqında danışmaq istəyirəm. Bizim dostumuz, gözəl yazar, gözəl qələm nümayəndəsi, həm publisist kimin, həm ədəbiyyatçı kimin, həm dost kimin seçilən, şəxsiyyəti ilə seçilən, fikirləri ilə seçilən, uzun illər mətbuatda da çox gözəl mədəniyyət yazarı kimi özünü təsdiq edən Samirə xanım Əşrəfin bax, bu kitabı bu yaxınlarda təqdim olundu. Mən də təqdimatda iştirak elədim və ölkənin bir çox insanlarını, ünlü insanlarını, ziyalılarımızı da o tədbirdə gördüm. Və bu bir daha təsdiq elədi ki, Samirə xanımın imzasına, onun şəxsiyyətinə və onun yaradıcılığına hörmət edən və onu izləyən insanlar var, orada toplaşmışdılar. Əslində bu, Samirə xanımın ilk kitabıdır, məhz Nəsr. Buna qədər biz elə verilişimizdə də danışmışdı. Onun müsahibələrindən ibarət toplusu da var idi. Amma Nəsr sahəsində ilk dəfə kitab halında çap olunur. Amma ayrı-ayrılıqlarda biz bunu saytlarda, müxtəlif saytlarda mən oxuduğum əsərlər də var. Sözün doğrusu oxumadıqlarım da var idi. Çox güman ki, bu qəzetdə çap olunub və haradasa rastıma gəlməyibdi. Amma artıq onlar bir toplu halında var, əlimizdədir. Qiyməti də baha deyil və tövsiyə eləyərdim ki, yaydı. Əgər maraqlı və zövqlü bir şeylə tanış olmaq istəyirsinizsə, yeni dövrün ədəbiyyatı ilə tanış olmaq istəyirsinizsə, çox gözəl vasitədir. Samirə xanım təbrik edirəm və təşəkkürümü bildirirəm belə gözəl kitab üçün.